Hadiselerden anında haber tutmak için Berda Şehri kanalını izlemeyinizi xayiş edirik. Nuhani Ebru Polat katıldığı verilişdə davamlı olarak görəliklə bağlı mesajlar aldığını bildirib. Berda Şehri kanalı olaya istinadən haber verir ki, Türk sənətçi fikirlərini belə izah edir. Köləm olmaq istəyən çoxdur. Bunlar deyəsən yeni yaranıb. Mesajlar belədir. Gəl məni döv. Mənə təmizlik işləri gördür. Buna görə sənə pul verərəm.